Artıq ondakı akrobatika ilə məşğul. Bütün həyatımı akrobatika əsirləmişəm. Par olaraq düz gəlmirdi, onun fikri mənim fikrim, amma çox vaxtı şükür Allah yaxşıdır. Yarışlardan sonra öz çıxışlarıma baxıram. Ara bir xoşuma gəlir, amma ara bir peşman oluram ki, gərək bu səhv eləməzdim. Özümə rəqibləri Rus, Belarus və Qazaxıstan komandalarını görürəm. Sizin dəstəyiniz bizim gücümüzdür.